Mən hər birinizə günaydın deyirəm. Mən sizin hər birinizə vətənda çörək, ruzi, səadət arzulayıram və hər birinizə məndə vətənda görmək istəyərdim. Dünyanın ən gözəl yeri vətəndir. İnşallah o günü görək biz ki, siz hamınız qayıdıb gəlmisiniz vətənə. Siz həddən artıq çoxsunuz. Və bu da bəzi şəxslərə necə deyirlər, əl vermişsin gəlməyini, sərf eləmir. Vəziyyət həqiqətən ağırdı, olduqca ağırdı. Koronavirus məsələsi bütün dünyanı cənginə alıb artıq. Azərbaycan da o cümlədən. Mən eşitməyə görə Azərbaycanda artıq nəinki 10-10, 100-100 artırır bu xəstəlik. Allah bizi qorusun bu bəladan. Bunu adlaya bilək, bəlanı. Məlum oldu ki, bugünkü tibabət bu virusun qarşısında acizdir. Hər çəndir. Hər çən sözünə qaydasızyam mən. Bütün dünya bununla mübarizə aparır. Amma məsələ bundadır ki, bizdə 4 qatdır bu ağırlıq. 4 qat zərbə altındayıq. Birincisi bu xəstəlik virus, ikincisi neftin ucuzlaşması, üçüncüsi işsizlik, pulsuzluq və dördüncüsü həm vətənlərimizin vətənə qayıtmasına mane olan qüvvələrlə mübarizə. Bax bu dördü bizə çıxır hər tərəfdən. İndi mən istəyirəm mərhələ-mərhələ mən qayıtmaq istəyirəm bu məsələyə. Mən bayaq dedim hərçəndim. Bilirsiniz, müasir tibbət sübut elədi ki, bu virusun qarşısında acizdir. Hərçəndim. Bizim bir deputatımız, bu mənim hansı cihazla təyin olunub deputat. Bir ay yarı müddən qabaq demişdi ki, bəlkə biraz da yaxın, az vaxtda demişdi ki, Azərbaycanın gündən-gündən inkişaf edən iqtisadi inkişafının qarşısında koronavirus aciz qalıb. Çox gülməldi. Bu qadın bunu deyəndə özü fikirləşir, mə nə danışır? Doğrudan belə çıxdı ki, dünya bacara bilmir, ancaq Azərbaycan iqtisadiyyatı inkişaf elədikcə koronavirus aciz qalır. İntizri bu qadına təyin eliblər deputat. Yaxın söyüncəmiyə düşüb ki, bir söz deyim, kimizə xoşuna gəlsin. Amma bu düzgün deyil axı, bir fikirləşsin danışdığına. Ümumiyyətlə bütün bunlar eyni səviyyədədirlər, eyni vəziyyətdədirlər. Bir qədər xariciyə çıxıram. Bir deputat vaxtilə deyirdi ki, Sarkisyanın soyuducusunda nə var, hətta ondan belə xəbərimiz var. Deməli belə məlum olur ki, bu adamı ancaq soyuducu maraqlandırılmış. Öz xalqının soyuducu maraqlandırmaq ki, mənim xalqımın soyuducusunda nə var, nə yox, onu bilmir. Təsavürüsü ancaq demə bunu ərzaq maraqlandırır. O doğrudanmı bilmirdi ki, belə uzaq görəndisə, yəbun kəşfiyyatı agenturna şəbəkəsi belə inkişaf eliyibsə, o bilmirdimiki 21-də Şuşada inauqurasya keçirəsidlər. Amma ancaq bu söylücdən xəbər verir. Başqa bir deputatçı ümumiyyətlə gülüncüdü. Bu yaxınlarda debata çıxıb İsqəndərlə. Mən İsqəndərinə dostu deyib, nə qoğum deyim. İsaqəmbərə mə həyatımda cəmi 2 dəfə görmüşəm. Bir atamın hüzuründə görmüşəm, bir də bağının yığıncağında. Bir 10 dəqiqə söhbətim olub. Amma bilirəm ki, bu adam məntiqli və savadlı bir adamdır. Və bu adam həmin İsaqəmbərin oponenti, İsaqəmbər ilə danışanda o bu odə sərtlərə yol verdi ki, İsaqəmbər soruşur bundan ki, e, nə qədər aparat altında, nə qədər, nə bilin, xəstəxanada tükülüb. Demə rəqəmləri bilmirəm. Rəqamlara heç nə demirdi. Uğur sözlərlə danışırmış. Şəhərlərə baxanda gülürdüm artıq. Və amma gör nə deyir? Deyir, "Dövlət ilk dəfədir ki, son dərəcə mühüm çağırış qarşısında düzgün davranmaqdadır." 45 ilk dəfədirsən demə. Düz deyirəm, mən razıyam bu ilə. İlk dəfədir. İkincisi, deyir ki, hökumət xalqın qarşısına çıxmaqdan çəkinmirdi. Hökumət niyə çəkinməlidir xalqın qarşısına çıxmaqdan? Əgər xalq bunu seçibsə, nəyə görə çəkinməlidir? adam dəftər oldu nə olar? Xüsusilə siz boş vaxtınız çoxdur. Sutqanın 23 saatını siz boşsunuz. Kitab oxuyun gör nə danışırsınız. Bu rəqəmləri bilməyən həmin İsqəndər binin oponenti birdən birə deyir ki 80% xalq hökumətdən razıdır. 80%. Ada rəqəmə keçirik. Bəyəx rəqəmləri bilmirdi. İndi bir rəqəmə keçirik. Ümumiyyətlə bilmək lazımdır ki, bəyəx dediyim o qadın deputat və idi. Onun o solucdan danışan deputatın və bu oyunda isə Qəmbərin oponenti buların fərdi təsiri var yoxsa yox? Bu təsirdən başqa heç şey. Deməli, 80% deməli xalq razıdır. Hökumət ra hökumətdən razıdır xalq. İndi mən deyim yox. Mən sübut edə bilərəm. Mən də faktlarla danışıram və rəqəmlərə istinad eləyərək deyirəm. Bilirsiniz, Əvilarə Subukada 10 milyona harlı yoxdur mən mərhələ ilə yaxınlaşıram. 9 milyon 750.000 700.000 bu bu civardadır əhadin respublika naxisi. Bu bir. İkincisi mən 17-ci ildə gələndə vətənə qayıdanda xidmətdən. Burada məndə olan məlumata görə 4 milyondan bir qədər artıq adam Respublika tərkilib getmişdi. İndi bu üstündən 3 ildən bir qədər artıq vaxt ötüb. İndi yəqin ki, gedənlərin sayı artıq 5 milyondan da artıqdır. Deməli, respublikanın 50, 53 faizi gediblər. Bu gedənlər kimlər idilər? 28 il bundan qabaq getməmişdilər. 28 il bundan əvvəl Azərbaycanın böyük yazıçısı Əhsənə bunun iqtidarı ortasında bəyənmirlər. Çingiz Hüseynov İsraildə yaşayır o telefonla atamla danışana demişdi ki, 28 min Azərbaycanlı yaşayır Rusiyada. Amma bu gün Rusiyada yaşayır 3 milyondan artıq Azərbaycanlı. Bu nə təri olur? Yaxşı, mən bir şey mətnəm. Bu əgər xalq razıdırsa, niyə gedir? Oturğun işdə iş də var, güc də var, hər şey var da, xüsusilə də dedikləri kimi miqdarın işsizlik yoxdur. Bəlkə bunlar gedirlər. Xoş gündən gedirlər. Doğrudur, xoş gündən gedənlər var. Məsələn, Səfərbəyevdir. Cəmi Məmmədovun oğludur, Eldar Mahmudovun oğludur və digərləri və digərləri. Belələri var, hırınlıqdan gedirlər. Çünki Azərbaycan gələcəyə dumanını görürlər. Bunu nə üçün mən? Həm dumanını görür Azərbaycan gələcəyə. Ona görə bunlar baxdında hamısına göndərirlər. Gedin xarici, burada qalmayın. Buranın gələcəyi yoxdur. Mən yenə faktadır razılaşdırıram. Mən Moldovada xidmətdə olanda, diplomatik xidmətdə olanda, orada deməli mən gələndə 5-ci ildə 7000-ə qədər Azərbaycanlı var idi. 11-ci ildə oradan çıxıb Belarusiyaya gedəndə artıq bu rəqəm olmuşdu, təxminən 12000. Belarusiyaya gələndə 18000 Azərbaycanlı yaşayırdı. Mən oradan qurtarıb gəldim 17-ci ildə. Orda əhalinin sayı, Azərbaycanlıların sayı olmuşdu təxminən 30-31000. Sonra maraqlandım. Gördüm ki Ermənistanə və Tacikistanə çıxmaq şərtilər. Keçmiş SSRN-də hər hansı belə bir ölkəsində Azərbaycanlılar yaşayır. Deməli ora gediblər, bizdən yaxşı yaşayırlar ora əhalisi. Ona görə gediblər. Qırğızstanda Azərbaycanlılar yaşayır, Qazaxıstanda da, Özbəkistanda, Türkmənistanda da, Gürcüstanda da hətta ora da gedənlər var, ordalar yaşayırlar. Bizim o Gürcüstanı halisindim demirəm, Azərbaycanlılar demirəm. Bu 28 ilin civarına köçüb gedənlərə deyirəm və bu da sərf eləyirsə təki burdan gedin. Siz lazım değilsiz bizə. Biz epizovuz qul da bəsdir. Siz artıq qulsuz. Əlavə qulsuz belə. Bilirsiniz, mən də sizin kimi qulam. Mən də artıq yükəm bu hökumətə. Amma sadırda sözümü deyə bilən qullardanam. Sözümü deyə bilən qullardanam. Hər hansı Moskvana, hər hansı bir kanalına açırıqsa fikir verin. Orada bir erməni də görürük, qürcü görürük. Erməni qürcü, qürcü erməni. Nəyə görə bizdən bir adam çıxmır? Nəyə görə? Bu maraqlı bir faktdır. Baxın, yoxlayın, bir az məzənnə çıxmır. Erməni qürcü, qürcü erməni. Ona görə ki biz lazımsız işlərlə məşğul olanda, deməli bu Jara festivalı, Eurovision, Formula, Olimpiya oyunları, idman kompleksləri belə-belə mənasız işlərlə məşğul xalqın başını qatanda, yəni mən yox, mən ümumi tə danışıram onda xərclənən belə şeylərlə xərclədiyimiz halda ermənilərin qürzlərin əlinə pul düşəndə bunlar dünyanın ən məşhur hüquqşunaçlarını və iqtisadçılarını öz dillərinə tərcümə edib xalqına öyrətdirdilər. Baxın, mən kənara getməyəcəm, bunu tapıb oxuya bilərsiniz. Bu bəki də satışda var. Konidi, Krabchevski, Plevaka, Peinalhakt məh hukuk atasını qoymuş adam, əsasını qoyan adam, hüquq Rodsi bun kitabların tərcümələr etmişdilər. Və təsəvvür edin ki, busa dünyada 2 sahə gedir. İqtisadiyyat və hüquq. Bizdə hər nə sambaldı hüquqşünasımız var, nə iqtisadçımız var. Ancaq bunlardır. Bax fikir verin. Bular ermənilər, gürcülər anca başqındıran vaxt, bax dərs oxuyan vaxt. Ödə kimləri hüquqşünasları, iqtisadçıları. Biz nə ilə məşğuluq? Formula keçirirdik. Hətta məslohətdə qeyb çatmış ki, bir erməni jurnalist demiş ki, xalqa formula lazım deyil, xalqa təhsil lazımdır. Bilirsiniz, bu dərdin Ayzberqin görünən hissəsidir. Məndə deyim, bəlalar. Bir də bilirsiniz nə var? Mən bir qədər indi izahat eləmək istəyirəm. Xalq və ziyalılı məsələsini Yadınıza salın xahiş edirəm 88-90-cı illər hadisəsini. O zaman meydanda, Azadlıq meydanında kimlər çıxış eləyirdi? Kimlər gələrdi? Və 100 minlərlə də xalq kimi dalıcı gələrdi. Meydanda çıxış eləyirdi Ziya Bunyatov, Bəxtiyar Vahabzadə, İsmail Şıxlı, Xəlil Rəza Ulu Türk və bunlar xalqi istiqamətləndirirdilər. Xalqi əyər yola getməyə qoymurdular. Başa salırdılar ki, bizim yeganə problemimiz Qarabağdır. Və o zaman həm burada, həm Ermənistanda, həm rus kəşfiyyatçılar başa düşdülər ki, ə, Azərbaycanı idarə eləyir bunun zialıları. Bəlkə də Azərbaycan yeganə ölkədir ki, zialılarının sözünə fikir verir. Biz həmişə böyük sözünü qulaq asmışıq. O zaman bunlar çıxış edirdilər. Və Erməni kəşfiyyatın Rus kəşfiyyəti qarşısında məqsəd qoydu ki, hər bir vəsilsə necə olursa olsun ziya ilə xalqın arasını vurum. Və buna müəyyən qədər nail oldular. O da kimin əleyində özünü Azərbaycanlı sayan, əslində familiyası Barsəgan olan Ramiz Barsəganlar tərəfindən xalqla ziya ilə arasında uçurum yarandı. Bu səbəbdən bizdə Ziyabunyatov var, nə Bəxtiyar Vabçeda var, nə Xərirə var. Nə, Şəmsəxqilovlar bunlar yoxdular. O nəsildən sonra yarandı bir boşluq. Heç kim çıxa bilmədi. Heç kim sözünü deyə bilmədi. O boşluqdan sonra bir qədər pis çıxmasın. Məsələn mən üzərimə götürdüm bunların missiyasını. İndi meydan yoxdur deyə mən çalışıram sosial şəbəkə vasitəsilə sözümü deyim. Başa düşün. Zialdan aralanmaq olmaz, zialdan ayrılmaq olmaz. Zialın sözü haqq sözüdür. İndi mən sizə deyirəm, bilirsiniz, bu Barsaqyanın mən Standdan bax onu mən sübut edə bilərəm ki, bu cibində daşıyır. Daşınaxustan partiyasının bileti və bunun yolu Şamyan yoludur. Məmmədəhəsən Məmmədəmin rolu deyil. Məmmədəmin rolu deyildi. Və bu cibində Musavatın biletini daşımır. Hər də birdə belə olub. Bir məsələni mən deyim və burada aydın olar ki, bu nədir? Hansı necə məssəbə qulluq eləyir? Bu Barşıqan tapşırığı alıb. Ramiz Yunus deyir. İndi mən bir daha demişəm yenə təkrarlayım ki, sizə aydın olsun. Bunun anası da, atası da ermənidir. Anası Arşalyus Arsenovdan Barsaqyan, dayısı Suren, dayısı oğlanları Arsendi, Bobikti, Bovikti, Nəminastı kimdir? Bir də əmisi də Vazgen. Bu nətar olur, atası bunu Seyfuddadsa, əmisi Vazgen olur. Və bu Erməni xüsusi xidmət orqanları tərəfindən tapşırıq aldıb ki, nəyin başını olursa olsun ziyalılıqla xalqın arasında uçurum yaratsın və buna da nail olur. Xalq artıq ziyalılısından bir qədər kənara düşüb. Baxın bir şey deyim sizə. Bir neçə bundan qabaq, 4-5 il bundan qabaq göstərirlər sosial şəbəkədə Quba Dibad oğludur, Cəmil Həsənlidir və və Parsiyan Ramisdir, yəni Ramis Yunus adı ilə maskarlanıb oturubla Amerikada və bunu da çəkir Sevinc Osmanqızın. Səssiz, səs ki bu necə deyirlər Quba Dibad oğlu belə məsələlərə fikir verməyə bilər. O iqtisadçıdır, böyük alimdir. Cəmir Həsəndvi tarixçidir, böyük alimdir. O da belə məsələlərə fikir verə bilməz. Amma bu mənim sahəmdir. Mən fikir verərəm onun duruşuna, oturuşuna, danışığına. Elə ki söhbət hərlərin fırlanıb gəlib düşürdü Qarabağın üzərinə. Bu Ramiz Yunus məsələni dəyişirdi, söhbəti dəyişirdi. Başqa istiqamətə yönəldirdi. Bunlara rəhmət vermirdilər. Mən kadrı saxlayıb dəfələrlə baxırdım. Yenidən söhbət gəlib çıxırdı Xankəndi, Şuşa məsələsinə. Bu yenidən söhbəti dəyişirdi. İndi bir qədər mən qoyub kənara çıxmaq istəyirəm. Bilirsiniz, diplomatiyada belə bir üsul var diplomatiyada. Otur tərəf-i müqabil ilə danış. Ara vermədən danış. Yarım saat fasiləsiz olaraq danış. Dağdan, bağdan, çöldən, quşdan Tərəf müqabil sənə baxışdır, bir sadə öv adamkım ki, bu nə danışırsan? Amma sən ara vermə, danış, gözünə ürəyində gürsün. Birdən istər istəməsən hər hansı bir mövzu onun marağına tuş gələsə də, dərhal sənin sözü kəsməsən, sənə sual verəcədir. O zaman sən bil ki, a, bunun deməli bu məsələ bunu maraqlandırır. Bunun zəif yeridir. Sən yenə söhbəti dəyiş, bu yenə həmişə söhbətdə qalıb çıxışdır. Sonra fikir ver, görə, əgər bu söhbət onun xoşuna gəlirsə, onu pisdə əgər pisdirsə sən tərəflə o zaman mübahisə başlayacaq və o zaman sən biləcəksən ki, bunun yaralı yeri oradır və ondan istifadə elə. Mən yenə qaytıram həmin bu Amerika-da olan söhbətə, bu üç nəfərlinin söhbətinə. R R R R R Ramiz Yunus, yəni Barsaqan, Cəmil Həsənli və İbad Quba oğlu. Və söhbət birdən hərlərin fırlanır, qəldə çıxdı erməni qonaşırın üstünə. Bu tamamilə suslu söhbəti də saxladı. Heç nə demədən. Söhbət yenidən qayıtdı, gəldi, çıxdı, demək Dağlıq Qarabağ üzərinə. Bu yenidən söhbəti dəyişməyə cəhd göstərdi. Fikir verin. Deməli bunun ən zəyif yeri buradır. Onu mən dərhal tutdum. Və o vaxtdan sonra bu dəfələrlə başlayır kimləri lənətləməyə. Anarı, Çingizabdullayevi, Elçini, Sabrüstəmxanlını Bakhtiyar Vabzadəni mən də onun gözünə qatdım çünki bu saat mən onun nəzərində xalqı ayıldı bilən üzrəsizən pis xəmasın ziallardan barmaq hesabı sayılan ziallardan biri də mənəm. Bu da ondan qorxur. Mən demişəm budur ki mən qaydan zaman sən bura qayıtmağa mənimki millətlər səni bura gərməyə qoymamışdılar. Sən ən yaxşı variantda Gərcəvana qayıda bilərsən. Öz doğma vətəninə. Xaldan deməli zialdan ayrılmayın. Ziyaldı, ola bilsin, ziyalı ola bilər, ziyalı harda səhv elə, onu da başlamağa bacarın. O da sizin kimi xalq içərisindən çıxıb. Bula qarşısında məqsəd qoyublar ki, nəyin bahası olursa olsun biz ziyalın lənəti, lənət deyək. İndi busa bizim vəziyyətimiz nə nə gördü? Necə bir vəziyyətdir? Təsəvvür eləyin ki, biz Titanik gəmisində gedirik, Titanik. Birdən zərbə ilə çaxılmışıq. Kiminsə səhlənkardığı üzbatından. Gəmi yavaş-yavaş batır. Kimlər qaşıdı birinci? Ona fikir verin. 1-ci sinifdə oturanlar. Onlar dərhal qayıq verdilər, bunlar getdilər. Hansı ki imkanlılardılar bunlar. 1-ci sinifə alıblar. Buların təhlükəsi təmin olunmalıdır. Və batan kim oldu? Aşağı təbəqə. 1-ci sinifdə oturanlar fərqi yoxdur. Təyyarədə, gəmidə bunların paraşütü var, əlavə qayıqları var. Am bunlar batasıdılar. Təsəbbür eləyin. Və sonra qadırda belə bir yeri var göstər ki, həmən bu orkestr gəlib mahnı çalır. Mahnı nəyə görə çalınırdı? Xalqın başını qatmağa. Necə uyğunlaşır? Fikir verirsiniz? Hər şey bir-birini davamlıyır. Mahnı çalınır, xal da baxır və vahiməyə gələnlər də vahimədən çəkinirlər. Ki bəki heç nə olmayacaq. Bəki heç nə olmayəsədi. Mənim xalqım, mən sizə deyəcəyim söz odur ki, ziyaldan uzaq düşməyin. Kənən nə qədər olsa ziyallar sizi, ziyallar siz həm yol göstərə bilər. Həmin o dediyim kimi o 4 nəfərink adını çəkin, bəlkə çoxu öldülər bəlkə. O nəsildən sonra, o nəsildə dünyazların dəyişəndən sonra Allah hamısına rəhmət eləsin. Bir boşluq əmələ gəldi və bu boşluqdan da farsiyanlar, erməni xüsusi kəşfiyyat orqanları bundan istifadə eddilər. O zaman mən yox idim burada. Mən gəlmişəm. İstəyirəm yol göstərim. Başa salmışsınız? Başa düşün. Özünüzü itirməyin. Bilirsiniz, yağlardan yapışın. Zəhər hər dövrdə olduğu kimi zəhərlə yol göstərir sizə. Qayıdıram əvvəlki fikirlərimə. Yenə bir məsələni demək istəyirəm. Bu sağ həqiqətən xəstəlik artır. Həttən artıq çoxdur. Mən təbib deyiləm, tibbi təsirim yoxdur. Bilmirəm ki bu nə qədər davam eliyəsidir. Allah bizi bu vaytandan qorusun. Amma məsələ bundadır ki, hamı deyir, hamı ki, mən də deyirəm, evdə oturaq, evdə qalaq. Lap yaxşı, evdə qalaq. Amma bilirsiniz, evdə nə yeyək? On deyən yoxdur, yenə təkrarlayıram. Evdə biz oturub nə yeyək? Elə bədən orqanı var ki, o əmrə tabe deyil. Məsələn, mən başa deyə bilərəm ki, kənara bax, başa düşmə. Qulağını yum, ağzını yum, danışma. Gözünü yum, görmə. Amma qar qarın elə bir orqandır ki, o tələb eləyir. Mədə tələb eləyir. Deyir, mən istəyirəm. Bəs nə ilə biz bunu biz icra eləyək? 190 manat bilirsiniz, 190 manatla dolanmaq O mümkünsüz. Bunu ham bilir. Elə bilməyən ki, yuxarıda oturanlar bunu bilmirlər. Ham bunu bir 190 manatla dolmaq qeyri-mümkündür. 190 manatla kommunal xərcləri versinlər. İşıq pulu, qaz pulu, su pulu, kirə pulu, ondan sonra dərman pulu nəyi versinlər? Biz, bu bir dəhşətdir bu. 190 manatla dolmaq qeyri-mümkündür. 27 ildir yalan deyirsiz, yalan yalan üstündən gəlir. Birisi deyir, yolların bu son olmalı dəvəlxar. Axı 190 mat heç nədir? Virus belə artırır. Bilmirəm nə qədər artacaqdır. İndi bizim ümidimiz qaldı, necə deyirlər, Allah-a, yerdə Zirəddin baxır deyir, falan va qutarıcısıdır. Digər deyik İmbiriyin bundan qutarıcısıdır. Hər bir söz deyir. Mənim qızım çatır özümə ki, nəsə ya evdə oturum, ya nağarım, neyliyim? Bu çətin məsələdir. Anca hələ ki deyirlər evdə oturun. Bəlkə evdə oturmaqla nəyə sənayil olduq? Hələ ki evdə oturam, amma bilmirəm bunun axırı nə ola bilər. Mən də sizin kiməm. Sonra mən bir şey bilməyə başladım. Bu qədər ki, bu icra başçılarının indi beşinə gözün zəydın olsun deyəsən, korrupsiya kök kəsildi. Sən də məlum oldu ki, 5 dənə icra başçı korrupsiya alırmış. Bir nazir və nazir müavini. Bunu da hələlik qutardıq artıq. Bütün respublika da düşdü vəziyyət öz yoluna. Bəs o kütlələrini göstərdilər, pul kütləsini də skoçla sarını, qıraqlarnı, bunun qəhvəyi bir skoç, o skoçlu olan pul kütləsini Vilyamın otağından çıxartdılar, satdılar İsmail Vəliyevin otağına. Ordan çıxartdılar, satdılar Nazir Məhəmmədovun otağına. Nazir Məhəmmədovun otağından çıxartdılar, satdılar general Vaqutovun otağına. Bu da bütün Azərbaycanın dövrə vurdu ki, baxın nələr tutmuşuq biz. O yatma düşü Eldar Məhəmmədovun dövründə bir kurk klok var idi, içində bir ağ kokain də heroin göstərirdilər. 6 qram Əldar Mahmudov KGB-nin naziri olduğu vaxt ərzində bu bütün millətin hamısının cibindən çıxdı, onun cibindən çıxdı, bu onun cibindən, bu onun cibindən, onun cibinə girdi. 6 qramdan yuxarı qalxmadı. Elə 6 qram oldu. Həndop pul kişə eləmişdir, müsadir eləmişdir. Bunu xalqə verin, xalqə çıxın bir qədər gün görsün. Amma elə adamlar da var ki, soruşan yoxdur ki, səndə bu pul hardandır? 165 hektar. Mən bunu eşitdim, dəhşətə gəldim. 165 hektar, sən nəyini yırsan burada? Bu bir şəhər salır orada, nəyin yir? Bu nədir məhtə? 165 hektar ərazi. Millionlar və milyardlar. Birüsü bu tavama elgir belə. 165 hektar olanı soruşmalıydılar ki, səndə hardandır bu qədər pul ki, bunu almışsan sən? Alın vaadimizə Xod Məmmədov. Üç otaqlı evdə yaşayırdı. Riyabunyatov 4 otaqlı xruşovkada yaşayırdı. Bilirsiniz, bunlar daxilən zəngin idilər. Daxilən. Xariciən deyə bilmərəm. Bu adamlar ki, göstərirlər milyon və milyard, nələr və nələr üzə çıxır, bu adamlara mən bir söz şey deyirəm, bunlar soradan görəndilər. Soradan görənin çox pis bəladır. Soradan görəni adam istənilən bir uçurma apara bilər. Allah bizi bu bəladan saxlasın. Soradan görənləri də saxlasın. Deyəcəklərim bu qədər.